18 sentyabr tarixini yaşayırıq. Bugün Milli Musiqi Günüdür və qonaqlarımızla da bu bayram Alp Havasının əhval Əli. Ruhiyyəsinin bugünün tarixi haqqında, bugünün ölkə mədəniyyətimizə verdiyi töhfələr haqqında geniş ətraflı danışdıq, amma bizim bundan əlavə məlumatlarımız da var. Xüsusilə də maraqlı bir süjetimiz var. Azərbaycan musiqi mədəniyyətinin gerbi sayılan dahi Üzeyir bəyin məhz anadan olduğu gün, bugün 18 sentyabrda əməkdaşımız Fidan Eldarova doğum paytaxtda olan doğum yerində, yəni onun ailəsi harada yerləşibsə, Üzeyir bəyin yaşadığı paytaxtdakı ev muzeyində olub və oradan gözəl görüntülərimiz var. Nə gözəl izləyək. Bugün mədəniyyət tariximizdə dərin izlər qoyan məşhur Azərbaycan bəstəkarı Üzeyir Hacıbəylinin doğum günü ilə əlaqədar olaraq Milli Musiqi Günü kimi qeyd olunur. Biz də üst tutduq bəstəkarın zəngin həyat və yaradıcılığını əks etdirən materiallar, əlyazmalar və şəxsi əşyalarının qorunub saxlandığı ev muzeyinə. Üzeyir Hacıbəylinin ev muzeyi hələ 1915-ci ildən 1942-ci ilə qədər yaşadığı bu evdə təşkil olundu. Çünki Üzeyir bəyin ömrünün və yaradıcılığının böyük bir hissəsi bu evdə keçmişdi. Bu bina, bu ev bizim üçün nə üçün əzizdir? Bu evdə Üzeyir bəy Koroğlunu yarattı, Sənsizi yarattı, sevgili Cananı yarattı, Aşıq Sayağını, Cəngini, fantaziyaları yarattı ve neçə-neçə simfonik xor əsərlərini yarattı. Bu muzeyimizin dördüncü otağı Üzeyir Hacıbəylinin yemək otağıdır. O burada əyləşib öz qonaqlarını qəbul edirdi. Çox sevirdi ki, onun süfrəsində hər gün çoxlu qonaq olsun. Biz bura iki dəst yemək dəsti qoymuşuq. Bir özünün, bir həyat yoldaşının. Amma orada asılan foto sübut edir ki, Üzeyir bəyin evi hər gün qonaq qaran olub. Bu otaqda həmçinin Üzeyir Hacıbəylinin operettalarına həsr edilmiş iki stend var. Üzeyir bəy 3 operetta müəllifidir. Ər və arvad, Olmasın Bulsun və Arşın Malalan. Arşın Malalan operettasının dünya şöhrətini əks etdirən bu stend, bu əsər dünyanın bir çox qitəsini dolaşmış, Üzeyir bəyə böyük şöhrət gətirmişdir. O olmasın, bu olsun. Musiqili komediyasını yadımıza salsaq, bu əsərə biganə qalan, onu sevməyən görəsən bir tamaşaçı varmı? Görün, əvvəl də olub, indi də həm opera teatrında tamaşaya qoyulur, həm musiqili teatrda tamaşaya qoyulur. Arşınmalılar 13-cü ildə, oktyabrın 25-ində tamaşaya qoyulmuşdu Bakıda. O zaman Üzeyir bəy Peterburqda təhsil alırdı və dostu Müslüm Maqamayevə həvalə etmişdi ilk tamaşanı Bakıda səhniyə qoymaqla. Lakin 14-cü ildə artıq Tiflisdə göstərildi. 16-cı ildə isə bu əsər Tiflisdə 5 dildə, 5 xalqın kiçik teatrlarında səhniyə qoyulurdu. Burada həmçinin Azərbaycanın görkəmli rəssamlarının və heykəltaraşlarının əsərlərindən ibarət nümunələr, xalçalar, milli musiqi alətləri və müxtəlif qiymətli hədiyələr də görə bilərsiniz. Elə bunlardan biri də arxamda görmüş olduğunuz 1943-cü ildə Mikail Abdullayevin Üzeyir Hacıbəylinin sağlığında təsvir etdiyi portretdir. Üzeyir Hacıbəyli bütün əsərlərinin sözlərini, librettolarını özü yazmışdır.
bir əsərindən başqa. Bu da Koroğludur. Koroğlu əsərinin librettosunu Heydər İsmayılov, həmin əsərdəki şeirləri isə Məmməd Səid Ordubadi qələmə almışdır. Burada hamısı nümayiş etdirilir. Koroğlu əsəri Üzeyir bəyə böyük uğur, böyük şöhrət gətirmişdir. Koroğlu operası bu evdə yananıb, lakin bu operanı dinlədikcə onun gözəlliyinə, musiqinin gözəlliyinə valeh olmaya bilmirsən. Üzeyir bəy sanki bu əsəri yaradırkən özü öz boyunu aşmışdır. Olduqca mükəmməl bir əsər yaradaraq dünya klasik opera yaradıcılarının sırasında cəsarətlə öz yerini tutmuşdur. Bu xalça isə 1945-ci ildə Üzeyir Hacıbəylinin 60 illik yubileyi münasibəti ilə Milli Elmlər Akademiyasının alimlərinin ona təqdim etdiyi hədiyədir. Xalça üzərində Leyli və Məcnun və Koroğlu operalarından fragmentlər də göstərilib. Bununla yanaşı həm şərq, həm də qərb musiqi alətləri də təsvir olunub. Bu otaqda bəstəkarın anasının, atasının portretlərini görə bilir gələn tamaşaçılar. Bacı qardaşlarının foto şəkilləri ilə tanış olurlar. Ailə fotosu görə bilərsiniz aşağıda. Üzeyir bəy yanında həyat yoldaşıdır. Bu evdə gördüyümüz bütün əşyaları bu qadın toplamışdı. Bilirdi ki, Üzeyir bəyin evi muzey olacaqdır. Bax, indi onun sayəsində biz bu əşyaları bu muzeydə görə bilirik. Üzeyir Hacıbəylinin ev muzeyi hər zaman diqqət mərkəzindədir. Onun şöhrəti isə nəinki Azərbaycanda, ölkə hüdudlarından kənarda da geniş yayılıb.